Hər bizim Hərbaxtın Səhiyyə Diqqət Mərkəzində Sisi Hramiz İdrissoğlu salamlayır. Bildirirsiniz kimi, bundan öncə koronavirusla bağlı karantin rejiminin yumşaldılmasına bağlı qərar verilmişdi, lakin son günlərdə həm yoluxma, həm də ölüm sayında artım müşahidə edildiyi üçün bu gün belə bir qərar verildi ki, yenidən karantin qaydaları sərtləşdiriləcək. Axtı formada təbii ki, mövzunu qonağımız, Operativ Qərargahın üzvü, Təbibin İnfeksion Xəstəliklər üzrə İşçi Qrupunun rəhbəri, İnfeksion Xəstəliklər və Klinik Mikrobiologiya uzmanı doktor Vasif Əliyevlə müzakirə edəcəyik. Hər vaxtınız xeyir olsun Vasif bəy. Hoş gəlmisiniz. Hoş gördük. Vasitəm artıq qeyd etdiyi ki, karantin qaydaları yumşaldılmağa doğru gedirdi, amma yumşaldılma ilə bərabər insanlara tapşırılmışdı ki, sosial məsafə gözlənilsin, maskalardan və digər qoruyucu vasitələrdən istifadə edilsin, hətta hətta maskanın taxılmaması ilə bağlı e, cərimə də tətbiq olunacağı bildirildi. E, amma hər birimiz bu gün yoluxma sayının artdığını müşahidə edirik. E, hazırda ümumi vəziyyət necədir? Yoluxma sayı niyə artır? Hmm. Təbii ki, əvvəl ə, sərt karantin rejimində insanlar ə, daha çox bir-birinə təmas etmədiklərinə görə ə, bu baxımdan yoluxma halları daha az idi və nəzarət edə biləcək bir səviyyədə idi. Ancaq karantin rejimi yumşaldıqdan sonra ə, biz dəfələrlə insanlara tövsiyə edirdik ki, bu yumşalma sonrası təkrar yoluxma halları arta bilər. Buna görə də vəfvik olaraq hmm. bəzi də qaydalar vardı, hansı ki, qadağalar vardı, onlara əməl etməyi dəfələrlə insanlara tövsiyə edirdik. Bunu hər zaman xatırlatmışdıq ki, ee gigiyena qaydalarına, ümumi məsafənin qorunmasına və eləcə də maska istifadəsi ilə bu yoluxmanın minimumu endirə bilərik. Ancaq e, biraz fərdi məsuliyyətin e, yəqin ki, əksikliyə, e, insanlar arasında ehtiyatsızlıq davranışı təkrarən virusa yoluxma hallarının artmasına səbəb oldu. Karantin rejimi yumşaldıqdan sonra bu artmanı biz daha da çox müşahidə etdik və ə, gündəlik olaraq yoluxma hallarında sadəcə ə, sürətli bir yüksəlişi görməyə başladık. Bu baxımdan ə, təkrarən karantin rejiminin sərtləşdirilməsi hətta gündəmə gəldi. Maskalarda bilsiz taxanlara cəza sistemi o, uygulandı taxmayanlara qarşı eyni zamanda ee həftə sonu BSK yenə bir ee dün keçirilən ee brifingdə veriləcədi bugünkü brifingdə də buna xüsusilə toxunuldu. Şənbə və və bazar günləri, ə, demək ki, cümə axşamı, cümə günü saat 00:00-dan eləcə də bazar ertəsi səhər 00:00 e, şənbə günündən daha doğru başlayaq. Şənbə gündən bəli. və bazar ertəsi səhərə qədər ə, bu rəsmi olaraq evdə ciddi bir karantină rejimi tətbiq olunacaq. Təbii ki, qısa müddətli bir karantină rejiminin, sərt karantină rejiminin tətbiq olunması virusun yoluxması nə dərəcə alınacağı, təbii ki, uzun müddətli karantină rejiminə görə çox aşağıdır. Ancaq yenə də bu cür karantină rejimini tətbiq etməklə insanların bir-birinə təmasının qarşısını almaqla zəruri ə e, zəruri olmadığı hallarda insanların çölə çıxması və bir mütəmaz etməsinin nəticəsində e, yarana biləcək yoluxmaların qarşısını almaqına hesablanmış bir tədbirdir. E, bu baxımdan da e, düşünürəm ki, qısa müddətli e, karantin rejimindən sonra yoluxma hallarında əgər azalma olarsa hı hı. və bunu mütəmadi olaraq təkrarlı ə isə ötən sonrakı günlərdə də tətbiq olunması yoluxma hallarındakı mövcud vəziyyətə görə qərar veriləcək. Bu baxımdan bir növ kontrola alına bilər. Çox uzun müddətli karantin rejimdə saxlanması biz gördük ki, insanlar arasında da narazçılığa səbəb oldu, həm də eyni zamanda dövlətimizdə də iqtisadi bəzi problemlər yaşanır. Çünki bunu Pandemiyanın qısa bir müddət olmayacağı artıq hər kəsə bəllidir və bu sadəcə bizdə deyil, eyni zamanda dünyada artıq bununla razılaşıb uzunmüddətli pandemiyaya biz hazır olmalıyıq və biz virusla bir növ yaşamağa məhkumuq. Ancaq bu e, belə deyək, dövrdə e, vəziyyəti nəzarətə almaq Annemdə olan budur. Çünki yoluxma hallarında ani bir sıçrayış və dinamik artış gələcəkdə xəstəxanalarda çarpayı, əksikliyinə və eləcə də kadr əksikliyinə yarada bilər. Bunlar da xəstəxanada xidmət edən həkimlərin əksikliyinə yarada bilər və bu kontroldan çıxma ehtimalı var. Bu baxımdan hər zaman sərt karantin rejiminin yenidən gündəmə gəlməsi e, mümkündür. Eee, anam, artıq tipdə qərbə gedir. Yəni məsəl üçün bir gün öncə biz 325 nəfər müşahidə etmişdik. Bu gün artıq 260-dək yox olubmadır. Azalır və artır. Daima belə tempin dəyişdiyini görürük. Ümumiyyətlə bu nə əsasən nizamlənir? Yoxsa sırf yoxlanan şəxslərlə məlaqədadır, ya necə? Məsələn, karantin rejimi tətbiq edildiyi zaman insanlar bəlli ki, evdə oturur, bayıra çıxmır. Bu zaman yoxlanan insanların da sayı azdır. Belə haqlısız. Əslində buna bir çox faktorlar təsir edir. Yəni test birincisi Bu yoloxma dalğalı seyridir. Yəni hər zaman eyni zaman eyni rəqəmi biz müşahidə etməyə bilərik. İkinci test sayısındakı fərqlilik. Yəni hər gün o bu gün olan test sayısa, digər günlərdəki test sayına eyni sayıda təşkil eləmir. Üçüncü testin alma faktoru ola bilər ki, yanlış alınar da bilər. İnsan faktoru var son nəticədə. Bundan əlavə olaraq testin pozitivliyi dərəcəsi var yalnıq yəni, bir xəstəliyin ilkin dövrlərində nazofaringse dediğimiz burun boşluğunda alınan ə, yaxmada Hı -hı. testin təsdiq olunma faizi daha yüksəkdirsə bir sonrakı mərhələlərdə artıq ağciyərdə dediğimiz sətəlcə və pnevmoniya yarattıqdan sonra burundan alınan nümunələrdə testin təsdiq olunma dərəcəsi daha aşağıdır. Bu baxımdan bəlğəm və daha sonra traxeal aspirat ə, da alınan, yəni daha iç dərinlikdən alınan yaxmalarda ə, materiallarda bu virusa baxılması daha dəqiqdir və o zamanı pozitiv dərəcəsi artırır. Bu bir bu bir neçə faktdır. Bundan əlavə bizim eee cəmiyyətdə təsdiq edə, edə biləyəcəyimiz eee test nəticələri də bunlar sayılır. Amma cəmiyyətdə virusa yolxan insanlar daha çoxdur. Çoxubəzi insanlar bunu ayaq üstə keçirir. Bəzi insanlarda bulaq klinik əlamətlər biruza vermir. Asimptomatik olub bunu bəzə reçəkmə müraciət eləmirlər. Bu baxımdan bəzi insanlar özlərinin koronavirusa yoluxduqlarını belə bilmirlər. Və ya yüngül formada keçirdil keçirdikləri halda həkimə müraciət eləmirlər. Yəni toplumda, cəmiyyətdə bu çoxdur. Yəni bu baxımdan bəzi e, xəstəliklər əslində daha çoxdur. Nəinki bizim təsdiq etdiyimiz e, E, testlə saysa o bu baxımdan biz e, insanları tövsiyə edəyik deyirik ki, maska taxmaq hər kəsə zəruridir. Çünki, eee, maska taxmaqla biz digər insanlardan yoluxmadan daha öncə digər insanlara xəstəliyin ötürülməsinin qarşısını alırıq. Bu baxımdan test dalğalı nəticə Əsas faktorlardan biri də bunlardır. Doktor analizləri qeyd etdi, testlərin aparılması. Hazırda bir dəyişiklik varmı aparılma formasında? Çünki yoluxma sayı artıb. Bildiyim qədərincə son açıqlamalara görə ümumiyyətlə bu testlər sırf simptom olan insanlar üzərində aparılacağı deyilmişdi. E, bəli, e, testin pozitivliyi dərəcəsini artırmaq məqsədi ilə e, məsləhətdir ki, əsasən simptom olan insanlar üzərində aparılsın, çünki bəzi insanlarda ə e, simptom olmadıqda aparılan test e, mənfi nəticə göstərir. Ancaq görüntüləmə klinik əlamətlərin olmaması belə görüntüləmə və laboratoriya nəticələrdə biz həmin o xəstələrdə e, pnevmoniya əlamətlərini görə bilirik. Ona görə bunları bəzən xəstəxanalarda şübhəli xəstələr siyasında müalicə edir və daha sonra ya klinik əlamətlərə görə bunları təqib edirik. E, testin alınması əsasən PCR üsulu ilə Eləcə də dünyada bir seroloji test var ki, qan vasitəsilə alınan testlər də amma qanda baxılan testlər daha uzun e, yoluxmuş bir insandan bir müddət sonra qanda pozitivliyi aşkar edə bilir, amma ilkin, e, ilk dövrlərdə daha çox PCR analizi, molekulyar test dediyimiz, yaxmada baxılan e, virusun təsdiqi ilə, yəni e, virusu e, PCR metodu ilə təsdiq edərək aldığımız bir nəticədir. Ə e, doktor, karantin öncəsindən ikinci dalğanın olacağı da bildirilmişdi. Bu gün bu artım tempini biz ikinci dalğa hesab edə bilərikmi ya ikinci dalğanı biz faizdə göstərməliyik? Biz ikinci dalğa dediyimizdə əslində bu var olan virusdur, hansı ki bu cəmiyyətdən tam silinmədən, tam yox olmadan yenidən biz virusdan sadəcə artışı görürük. Eee, sadəcə bu virusun belə deyək, təbii seyrinin qarşısını e, bəzi sərt e, rejim, karantin rejimi, yəni sərt tətbiqlər hansı ki, insanlar artıq evdə idi və bunun qarşısını bu şəkildə alınmışdı. E, təhsil müəssisələrinin bağlanması, sərhədlərin bağlanması, e, mə bəzi məhdudiyyətlərin e, gətirilməsi ilə sadəcə virusun yoluxmasının qarşısı alınmışdı. Ancaq virus tam olaraq bizim cəmiyyətdən yox olunmamışdı. Sadəcə bu karantin rejimi yumşaldıldıqdan sonra insanların o eee bir-biri ilə təması Təmasa sonrası hansı ki o bəzi dediyim o qaydalar əməl etməməsi nəticəsində virus yoluxması artmışdır. Yəni bu ikinci dalğa olaraq deyənsəcə var olan virusun bir müddət karantin rejimi nəhcəsində yoluxma hallarının azalması, sadəcə bu rejim aradan qaldırıldıqdan sonra təkrar virusun yoluxma hallarının artması kimi desək daha doğru olar. Yəni doktor, bəs dünya ölkələrində hal-hazırda vəziyyət necə? Artım tempindən bağlı. Bildiyimiz qədərincə bəzi ölkələr artıq bununla yaşamağa başlayıb belə aklısız bəzi ölkələrdə hansı ki pik həddi keçmiş bəzi ölkələrdə artıq yumşaldılma rejimlərinə keçilir. Ancaq bəzi ölkələrdə isə hansı ki yeni daha digər ölkələrdən sonra COVID infeksiyası görülmüştü. Bunlarda artıq yüksəliş mərhələsində ümumi də götəndə 7 milyona yaxındır ki, artıq insanlarda bu koronavirus infeksiyası yoluxu və 400 minindən yaxın insan da bilir ki, vəfat edib ə bu ölkələrdən ölkələrə fərqlilik nümayiş etdirir ancaq bizə olan nəticələrdə digər dünya ölkələrindəki olduğuna qədər eynidirs və bizim e, verdiyimiz qərarlar da dünya ölkələri də verilən qərarlar eynilik təşkil edir bunlar hamısı Ümumdünya Səhiyyə Təşkilatının birlikdə koordinasiya şəkildə vermiş qərarlardı ki Bu virus onsuz da hələ ki bizim dünyamızı çox qısa zamanda tərk etməyəcək. Nə qədər sonra tərk edəcək təbii ki, bu peyvənd yaradılmalıdır ki, peyvənd yaradıldıqdan sonra virusa təbii passiv immunizasiya üsulu ilə biz virusdan qurtula bilərik. Ancaq təkrarı bir yoluxma nə qədər sonra mümkündür? İnsan yoluxduqdan sonra bunda nə qədər sonra immun sistem aktiv qalır? İkinci yoluxma Nə zaman ola bilər? Bunlar təbii ki, sual altındadır. Bunlar bunuçin yaşayıb görmək lazımdır. Doktor biz maraqlı mövqedə var. Tərfələr vurğuladın ki, ümumi bu virusun müalicəsi yoxdur və vaksin üzərində işlənir. Lakin biz xəstə insanları karantinə alırıq və sonra sağaldığını qeyd edərək karantindən buraxırıq. Bunu nəyə əsasən edilir? Əgər e, müalicəsi yoxdursa Xəstəlin vaksininin olmaması və ya spesifik bir müalicənin olmaması xəstəlikdən sağlınmama anlamına gəlmir. Xəstəlinin sadəcə spesifik bir müalicəsi və bu halhazırda bir vaksin yoxdur. Ancaq bizim bədənin immunitet sistemimiz bu xəstəliyin mübarizə davamlıdır, mübarizə aparabilecək bir səviyyədədir. Çünki daha əvvəllər demiş, də demişəm, xəstəlik hər kəsdə ağır formada keçmir. Normal hesablan xəstəli müalicə müddəti 14 gündür. Ancaq bəzən ağır formalarda 3 həftə, 4 həftə, 6 həftəyə qədər də uzana bilər. Təbii ki, bu xəstəliyin hansı formada keçirəcəyindən asılıdır və təbii ki, buna da təsir edən faktorlar daha velə də demişik. Yanaş ola bilən xroniki xəstəliklər də və eləcə də yaş faktordur. Və xəstənin xəstəxanaya nə zaman müraciət etməsidir. Ərgec zamanda müraciət etməsə xəstəli daha da irəli formada xəstəxanaya müraciət olubsa, təbii ki, buralarda xəstəliyin müalicə olunması da zaman daha çox alır və eləcə də aldığımız nəticə də bununla birbaşa əslidir. Bu baxımdan xəstəlik spesifik müalicəsi olmasa da, yüngül formada sadəcə simptomatik bir müalicə ilə xəstələdən müalicə olmaq mümkündür. Ancaq ağır formalarda tam təsdiq olunmasa da bəzi virusəyini dərvan preparatları var və eyni zamanda vaksin üzərində də işlər aparılır. Sadəcə bu virusa təsir edən dərman preparatları, hansı ki, bir neçə səviyyədə virusun həm hüceyrəyə daxil olması, hüceyrəyə daxil olduqdan sonra replikasiyaya təsir etməsi, yəni bölünüb artmasına təsir edən bir neçə dərmə preparatı var. Ancaq bu dərman preparatı 100% olaraq, eee, xəstəliyin müalicəsində istifadəsində beləlikin tam 100% nəticə əldə etmək üçün yetərli deyil. Bunla bağlı iş, e, işlər aparılır, vaksinə bağlı bir çox e, ölkələrdə tədqiqatlar aparılır. Ancaq tam olaraq biz bu xəstəliyə müalicəsan, bu dərmanı istifadə etdikdən sonra e, 100% nəticə alacaq, hərəkətə gələ bir dərman preparatı və vaksin yoxdur. Yəni e, əslində bu sal abəss serə vermədim. Bəzən vurğuladılar ki, hətta ikinci dəfə eyni insan ikinci dəfə yoluxa bilər və hətta daşıyıcı da ola bilər. Sağaldıqdan sonra daşıyıcı da ola bilər. E, bu halda artma səbəbi bunun öncə yoluxub sağalmış insanlar ola bilərmi? Belə bir araştırmalar aparılıb, təbii ki, novel koronavirusun yeni bir olduğuna görə. E, bəzən 1-2 mənbələrdə deyirlər ki, xəstəlik e, virusa yoluxduqdan, xəstədən sağaldıqdan sonra təkrari olaraq yenə yoluxmuşdur, xəstəliyi meydana gəlmişdir. Təbii ki, bu test nəticəsinə görə qərar verilmişdir. Buna ancaq testin alınma texniki yanlış da ola bilər. Təbii ki, pozitiv olduğu halda neqativ göstərə də bilər və təkrarı doğru bir alınmış üsəltmə təkrari pozitiv də göstərə bilər. Ona görə bu biraz müzakirə mövzusudur. Ancaq Koronavirüs diyen öylər də var. Daha əvvəl aparılmış araşdırmalarda koronavirusa bağlı yaranmış antitel yaramasından baxmayaraq yenidən virusa virusla yoluxduğu zaman xəstəlik yaranıb. Yəni biz qoruyuculuq mexanizmimizdir bu. Qanda baxlan serologiyada e, qanda pozitivlik göstərib. Yəni bizdə antitelimiz var. Əslində antitel varsa e, yenə də virusa yoluxduğum zaman bu qoruyucu olmalı idi. Ancaq belə bir araşdırmalar aparıb və baxmayaraq ki qanda antiteli var ə yenidən yoluxduğu zaman təkrarı xəstəlik əlamətləri bürüzə verib. Nova koronavirusunda necə olacaq bu? Hansı müddətdən sonra yoluxmuş bir insanın da yaranan və yoluxub sağalmış bir insanda yaranan antitel və yaxud ə, belə deyim, plazma köçürən bir insanda yaranan antitel nə dərəcə qoruculuq olacaq və gələcəkdə ə, yaradılan peyvəndli insana vurduqdan sonra bu peyvənddə yaranan antitrin nə qədər qoruyucu, nə qədər güvənlidir və bu hansı müddətdən sonra təkrarı virus yoluxduğuna qarşı dözümlü olacaq? Bu aktan məlumat hələ ki beləliklə köçürməsin dedik. Bir çox ölkələrdə bu təcrübədən istifadə etdilər. Effekti nə qədər oldu, təbii ki, bunu zaman göstərəcək. Azərbaycan da istifadə edilibmi belə bir metoddan? Azərbaycanlılar istifadə edilib, təbii ki, bundan fayda da gördüyümüz xəstələr olub, ancaq bu hələ ki digər ölkələrdə daha çox istifadə olunur. Amma ancaq bizdə plazma bir az yetərsizliyi var. Təbii ki, sağalmış insanlar 2 həftədən sonra gəlib qanlarını vermədilər. Bu ona açıqcası deyim biraz səfərbər olmalıdılar ki sağalmış insanlar digər insanların da sağalmasında belə də öz töhfələrini dəstəyi vermiş olsunlar. Vasif doktor bir də bu yaxında müşahidə etdik ki bəzi insanların özlərində nəticə pozitiv çıxsa da öz ailə üzvlərində neqativ çıxıb. Bu dəyərlə əlaqəlidir. Yəni bir ailə üzvlərindən söhbət gedir, lakin biri yoluxub, digərləri yoluxmayıb. Halbuki ailə çərçivəsində heç bir maska və qoruyucu vasitədən istifadə etmirlər. Elə bir şey deyim. Yəni birincisi yaş faktoru ilə bağlıdır. E, testin pozitiv və ya neqativ çıxması, xəstəliyin əlamətləri varsamı şəxsdə, Hı -hı. xəstəlik olmaması anlamına gəlmir. Yəni ola bilər test neqativ çıxa bilər. Bunu e, proqramın e, ə, əvvəlində dedim. Ancaq neyomani əlamətləri e, görüntüləmədə, yəni tomoqrafiya və rentgendə görülmə və ya qan analizində və klinik əlamətlər də varlığında test negativ çıxa bilər. Testin neqativ çıxması xəstənin olduğunu inkar elətmir. Bu baxımdan, əgər bir ailənin bir üzvündə pozitivsə, digərləri neqativdirsə, bu həkim nəzarətində olmalıdır və ya yeni yoluxmadır, hələ klinik əlamətlər başlamayıb. Bu baxımdan da test neqativ ola bilər və yaxud ə, xəstəlik varkən test neqativ çıxır. Bu baxımdan dedim ki, əgər şübhələniriksə, həkim tərəfindən müayinə olunmalıdır. Bəzi qan analizləri vermədə eyni zamanda ağciyər görüntüləməsi əsasən də tomoqraf olmalıdır ki, xəstəliyi tam inkar olsun. Hazırdır və son sual, 45 gün müshallığından sonra biz çoxunu müşahidə etdik ki, namazqa taxılır, həm də sosial məsafəyə riayət edirlər, proqramdan öncəsində də bunu qeyd etdik və insanların sıx təmasda olduğu məsələ market kimi yerlər var ki, orada da əvvəl müəyyən bir karantinə əlaqədar olaraq qaydalar tətbiq edilmişdi. Bu gün onu da müşahidə etmirik, hətta başqa halları da var. Bu halda insanlar necə qorunmalıdır? Deyək ki, ətrafda artıq konsin tarihi yumşaldı. Son bir söz olaraq istəyirəm. Karantin e, rejimi yumşaldılması yoluxmaqların sayının artmasına gətirib çıxardı. Bunı öncələr də demişdi və bunu da şahid olduq təəssüf ki. E, biz e, bu yumşalma dövründə daha da diqqətli olmalıyıq. E, maskanın taxılması bu bir sosial mesajdır. Yəni biz e, maska taxmaqla digər insanlara da burada e, bu işə səfərbər olmağı e, belə deyək ki, təşviq etmiş olarıq. Eyni zamanda sosial məsafəni qorunmaqla, gigiyena qaydalarına əməl etməklə və təbii ki, bunlar birbəsit qaydalardır, ancaq zəruri olmadığı hallarda evdən kələ çıxmamaq. Ümumiyyətlə yaşlı insanların evdən kələ çıxmasına e, yaxşı məndə bir deyək, qadağa qoysaq. Çünki yoluxma hallarıdır, ancaq virusun virusdan insandan digər insana təmassı sonrası ola bilər. Çünki bu təmiz havada bu virus yoxdur. Xəstə insanın başqa insanlarla təmassı və bu ğər insan 10 nəfərə təmasslı olubsa, əskrıbsa deyək, ə, başqa insanlara yoluxdura bilər. 100 nəfərlə təmasslı 100 nəfəri də yoluxdura bilər və bu silsilə üzrə çox ciddi bir artışa səbəb ola və çox qısa bir zamanda. Bu baxımdan sadəcə fərdi məsuliyyəti dərk etmək, verilən qaydaları sadəcə əməl etmək Yəni həmrək olmaq lazımdır və tam zamandır, çünki bu cansıxıcı vəziyyətdən sadəcə e, bir e, dövlət də xalq həmrək olaraq birlikdə bundan çıxa bilər. Təbii ki, karantin rejiminin sərtləşdirilməsini heç kim istəməz, ancaq e, hökumət e, dövlət məcbur olur buna getməyə, çünki yoluxma halları artarsa bu ə, xaosa gətirib çıxarda bilər xəçxanlarda iş gün artmasına gətirib çıxara bilər və vəziyyət daha da dözülməz ola bilər. Bu baxımdan vaxtında atılmış bir tədbirdir. Sadəcə insanlarımız da bunu anlamağdılar. Virusun yoxluğuna inanmaqdan yerinə sadəcə bəsb qaydalara əməl etmələri kifayətdir. Ayədən təşəkkür edirəm Vasif müəmmim. Ətraflı suallarımıza cavablandı. Sünə deyirəm ki, biz bu bəladan da qurtulacağıq. Bir daha təşəkkür edirəm. Mən təşəkkür edirəm. Əgədədim qonağımız Operativ Qərargahın üzvü, Təbib İnfeksion Xəstəliklər üzrə İşçi Qrupunun rəhbəri, İnfeksion Xəstəliklər və Klinik Mikrobiologiya uzmanı doktor Vasif Əliyev idi. Biz koronavirusla bağlı son ləzizdən tanışlıq məqsədi ilə diqqət mərkəzinə rəialist edirə sorğu gətirdi. Görüşməyə gedək.